Ölkəmizdə koronavirus pandemiyası ilə mübarizə tədbirləri çərçivəsində insanların sağlamlıqlarının qorunması məqsədi ilə karantin rejimi elan olunub. Buna görə də insanlar zamanın çox hissəsini evdə keçirirlər. Abşeron Gənclər Şəhərciyində isə maraqlı bir hadisə baş verib. Belə ki, bina sakinlərindən biri insanların evdə darıxmaması üçün balkonda kiçik konsert proqramı ilə çıxış edib. Vətəndaşın bu hərəkəti bina sakinləri tərəfindən maraqla qarşılanıb. Həmin görüntüləri təqdim edirik. Thank you.